Gelişin sponsoru Bakı Sığorta, Qayğı Keş Sığorta. Uzun illərdən bəri nəsildən nəsil ötürülən və qayğı ilə yetişdirilən Azərçay, Doğma Çay. Şaxtadır, soyuqdur, amma ona baxmayaraq mən ümid edirdim ki, bu günləri mən nail olacağam o xoşbəxtliyi Turalı papağla görəcəm. Topu amma baxmayaraq ki, spayır soyuqdur, Turalın başında papağı yoxdur. Mən sənə o xoşbəxtliyi yaşada bilmərəm. Və bugün biz iki avtomobil test eləməliydik dostlar. Bu avtomobil indi test eləcəyimizdir. Digəri gələn işləyə planlaşdırmışdır. Range Rover idi. Bəli. Amma Range Rover işə düşmür. Mühərriki işə düşmür. Artıq birinci mənfi cəhəti Range Rover Sport'un o işə düşmür. Amma indi bizim test edəcəyimiz, yoxlayacağımız, bəlkə də ilkin baxış edəcəyimiz avtomobil kifayət qədər samballı avtomobildir. Bir, həm təhlükəsizliyinə görə, iki, həm manevrinə görə, həm də texniki komplektasiyasına görə. Çünki bazarda təklif olunan texniki komplektasiyasına bəlkə də ən yaxşı avtomobillərdən birincisi deyil, amma biridir. Mən hələlik heç nə deyə bilməyəcəm bu avtomobil haqqında, çünki mən həyatımda Kia-ya oturmamışam. Bu birinci. Sənə qismət olacaq. Sənə qismət olacaq. Bu birinci Kia-dır. Danış görüm bizə, bu nədir, nədir? Özür bir şey deyim ki, mən Həbibi təbrik edirəm. Bu arədə ki, Həbib krediti dollarla alıb bu maşın alanda. Doğrudan. Bəli. Ya görüm sən necə xoşbəxt bir şeydir. Allah kərimdir, gələn ayda. Deməli, önlən bu avtomobil dostlar, Kia Ceed var marka, onun belə deyək də dizayn elementlərini təkrar edə bilər. Ümumiyyətlə, Cənubi Koreyalılar. Ümumiyyətlə, Kia-nın çox modellərinin qabaq görünüşü elə belə eynidir, belə oxşardır, oxşardır, bəli. Yox, Cənubi Koreyalıların, məsələn, Hyundai-də də belə şey var. Məsələn, Elantra, Sonata, hamısının oxşar gedir. Oxşarlığı var, bəli. Neçə motordur? Bu 1.6 motordur, at gücü 132 at. 132 at gücü. Paketdir bu, maşın paketdir, bəli. Şəhərdə 9 litr yer, 10 litr. Bəli, şəhərdə 9 litr, amma 6-6 yarım. 6-6 yarım, bəli. Deməli, bu reşotka, reşotka. Şəyə oxşuyur, bəli. Kareya, dizaynerə. Görüb BMW-də bərəkət yoxdur. Hələngin arzını oxşadır. Kareya maşınların içində də ki, ilk dəfə yox parələrlə bu maşında gəlir. Sonram çıxdı, arkasından danışdı, Kareyza-da, sonram Kuarik-də çıxdı. Ondan sonra da sizin başqa-başqa... Bu K3 gedir, Kareya-da K3 gedir, Avropada Forte, Kia Forte gedir, bizə Kia Cerato gedir, amma bu avtomobilin bir dənə xüsusiyyəti var, mən bunun tez drive-larına baxmışam. Ban qırılmır, yəni alın toqquşmasına banın əyilməsi, yan toqquşmana banın əyilməsi yoxdur, yəni banın möhkəm avtomobildir bilər.
Ya möhkəmliyindən savayı da mənim bu avtomobilim belə deyil. İndi biz hələ keçməmişik ki, mənim bu avtomobilin arxa görünüşü çox xoşuma gəlir. Mən hər avtomobili arxadan mən xoşlamıram. Amma bu çox gözəldir. Bundan qabaqkında. Çox eybəcəl idi. Paralar eybəcəl idi. İndi biraz gündüz o Alman Abbasadə maşını var idi. O Kia Cerato. Elə bilim deyəsə Gündüz Abbasadə oxşuyurdu. Yox. Gündüzün maşını Cerato idi. Deməli indi Alman dizayner biraz ona bir xətt əlavə eləyib. Bu Kauski avtomobilini zavodda yığılandırır yoxsa Karyal. Yəni şeydə yox. Rusiyada yığılmış. Rusiyada yığılmadı. Xeyr, yığılmadı. Amma Rusiyada avtomat ümumiyyətlə yoxdur. Ancaq mexanika. Mexanikada əl verən deyir axı şəhərin içində. Yox, mən sənə deyim nəyə görə? Rusiyada qış çox sərt olur deyənə onlar daha çox üstünlük verirlər. Rusların ən çox xoşladığı maşın əllə mexanika. Çünki qışda həm sərfiyyatına görə, həm də baha olduğuna görə. Həm də ki qışda mexanik avtomobili onlar daha yaxşı idarə edə bilirlər. İndi bir söz soruşum. Biz bu soyuğun altında dayanıb bu nəyə söhbət edirik? Bir maşın pakar. Sən birinci arxasından maşın. Gözlər. Maşallah genişdir bagajı. Bu nədir? Bu şimdi arxa oturacaqlarının qabağa gəlməyi üçün. Avtomatdır bu. Bəli. Qabağa gəlməyi, yəni tam təkərdir. Bəli. Tam təkərdir. Öz diskindəndir. Üstündə olan diski ilədir. Gör nə qəşəng düzəldiblər. Hər şey də var abi. Bax. Açarı da var. Mənim pambıq da var. Maşında pambıq da var. Pambıq da var. Hər bir şey var. Tural bu sıxışdı. Dur geri. Burada əvvəli başlı adam oğlan olmaq. Harbisa 400 litr olar. 400 litr olar. Yaxşı, əla. Yəni, bagaj boşuna gəl. Yəni, mən sizə deyim ki, tibbi çantası var və yanğın söndürəni də var. Hər şey. Amma Rio'dan balacadık bagajı. Və bayaqları... Bagajı Rio'dan balacadır. Bayaq Tural gəlməmişsə, mən söhbət elədim Həbiblə. Həbib özü də təsdiqlədi ki, yəni, neçə dənə avtomobil qeydiyyata qoyub da, hamısının dövlət rüsmü ilə ancaq. Yəni, çox dinləyicilər zəng eləyir, deyir ki, bizdən çox istəyirlər. O kişi deyir, 69 manata keçib qeydiyyatdan. Gələk baxaq, görün bunun kapotunun altında nə var. Deməli belə. 16 klapanlı 16 V. Yəni standart Kia mühərrikidir. Çox balaca mühərrikdir, amma görsən 106. Yox, alt gücünə görə deyirəm. Adi komplektasiyada bu izolyasiya yoxdur, biləsiniz, əziz tamaşaçılar. Adi komplektasiyada yoxdur, yəni adi dəmirdir. Amma... Kiyanın özündən almışsan da bunu. Yəni krateriz adı yoxdur. Dillerin özündən almışsan da bunu. Bəli. Dillerin özündən. Neçə almışsan? 19.700 manat. Sən yanacağı harada vurursan? Mənə 500 manat orada endirim olur. Yanacağı adətən harada vurursan? İç petrolda vururam. Amma... Ha tərəfdə olsa sən? Mən özüm təbəşkür oluram. Ha. Yəni, yox, prosta birdən yolun düşsə Babək tərəfə. Bəli. Dağlısan? Yox, Qarabağlı. Yolun düşsə Babək tərəfə, o günəşliyə gedən yol var, Babək prospektin. Oradan əyləndə günəşliyə düşəndə sağ tərəfdə Interpetro, Göyza prospekt. Sən bir dəfə o yanacaq doldurma məntəqəsindən vur. Mən bilmirəm indi benzin nətərdir. Mənim üçün özüm üçün də maraqlıdır. Orada belə bir ki, vuranda mən dizili. Mən harbisə 60 litrdə 70... Belə bir ki, 60 litr benzin vuranda 70 kilometr fərq edir. Out. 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 Out.
Şimdi bende de start stoptu ve diyesen bunun memory paketi var. Oturacağın memory paketi var. Çünkü işe salan kimi sen o belediyete sana uygun formada kaydı kaba. Ben bunu biraz kabağa çekirəm. Salon hakkında ne demek olar? Bunu ben koyaq kenara. Biraz mənim için oturacak düzdür. Oturacak kalxanlı. Hoppa. Boşum verdi. Yok değmedi. Bu mikrofon şundu. Çok kaldırdın özü yukarı. Yok yok normal. Sen için normal. Şu an... Sana hoşuna gelir. Bak ben dizaynı hele ki hoşuma geldi. Ergonomika yakışıdır. El çatanda üstte gel. Demeli bu paneli biraz sağa meyilli, yani sürücüye doğru eli ver. Bununla dizaynerlar ne demek istiyorlar? Dizaynerların özünü xətə. Bu yani drive avtomobili. Yani sürmek için ve manevr etmek için avtomobili. Fikir ver. Bu devam edir kapılarda. Arka kapıya kim gedir? Düz arka kapıya gedir. Yani dizayn felsefesi bundan ibarətdir ki, bu devam edən bir dalgalı funksiyadır. Bu pseudo karbondur. Əsl karbon deyil məncə. Deməli bunu qəşəng gizlədiblər, 100 bini auksu çıxışı var. Bluetooth-u var. Çox səliqəlidir, salonu çox səliqəlidir. Qabaq oturacaq qızır. Bu hətta kompresoru var. Hə, soyadı da soyudulur. Okey. Qızır, belə qızır, hə, baxsan da. Hə, də, yəqin. Və arxada bəzi Alman avtomobilləri kimi tuneli yoxdur. Yəni, tam rahat. Hə, yəni ki, iki... Belə deyək, iki oturacağın arasında o belə bordür yoxdur. Hə, tam rahat idi. Sükan belə çox dəri belə qəşəng dartılıb, sürüşkəndi. Qabaq panel super, yəni görüntü olaraq işıqlıdır, rəqəmlər müasir. Yəni 2013-cü ilin avtomobili üçün çox müasir bir avtomobildir. Video registratoru sonradan almışsınız. Bəli, arxaya da qoyub qabağa almışam. Maşından qabaq almışam ki, arxa da görüntüdür, arxa almışam. Hə, deməli, dəmir işləmələrdir qapılarda. Bu klimat kontrolüdür, kondisionerdir. Bəli, klimat kontrolüdür. Klimat kontrolüdür. İndi hazırlıq sönüb, bax onu. Hə, bil. Hə, klimat kontrolü. Deməli, neçə pilləlidir bu? Arxaya şey? Vurur. 6 pilləlidir. Arxaya vurur o istiliyi peçin. Var, hə. Deməli belə, bunun rəqibləri Hyundai Elantra'dır. Gəlin biz Hyundai'nin saytına girək. Görək Hyundai. Birinci bunu girib qiymətinə baxaq. İndi baxacağıq, baxacağıq. Deməli Hyundai saytı işləmir. Under construction. Bu deyəsən dollar qalxandan sonra hamı öz saytını bağlayıb. Qiymətlərin yəqin ki belə deyək, yeniləyirlər. İndiki halda var axı köhnə qiymətlə aldığı var da, düzdür? Kia açılır. Kia normal işlədir. Amma Hyundai saytında Hyundai.az under construction bax. Bax bir dənə dəqiq, görürsən. Hyundai az işləmir. Under construction. Yəni deyir sonra. Deməli Kia Optima, o hamısında oxşayır. Karensdə deməli modellər. Görə indi nə var burada? Optima, Cerato, Coupe. Necə Coupe almamsan? Coupe yox idi. Yox idi. Coupe iki qapılı. Hə, bunun Coupe, o daha belə drive-ovu görsən elə. Amma məncə mexanika şəhər içərisində sərf eləməz. Çünki şəhər içərisində şaq qaşaraq, şaq qeyb, 1-2, 1-2. Yox, şəhərdə sürmək. A, deməli, standart, optimum, lüks, lüks, limited. Yəni, 2-5 komplektasiya da verirlər. Qiymətini isə saytda. Niyəsə vermirlər boyu? Qiymətini soruşaq özündəndir. Neçəyədir bu? 19.700 manat. Ay, yəni ki kişisiz, bir dənə dolların qiymətinə görə hamı bütün o qiymətlərlə, bir dənə baxım görür Chevrolet. Çünki bunun daha bir rəqibi isə Azərbaycan bazarında çox satılan Chevrolet Cruze-dir. Ha, Cruze, görək... Sən Chevrolet də qiyməti qövməsə daha o şey. Dək, burada belə... Avtomobillər Chevrolet Cruze 15.750 manatdan başlayan qiymətlə, yəni ən aşağı komplektasiyası 15.750 manatdan başlayan, amma daha yuxarısı arası bir 17.000-18.000 olar. Ah, 17.550. 17.550. Bunun ancaq ən bahası 19.700. LS 19.700, başda 20.000. Və mən sizə bir dənə diqqət üzü gəlb eləmək istəyirəm, bu gələndə heç olmasa bunu çıxardardım. Bir sənki biz bunu xoşlanmır. Bu, hoppa! Özə üçün bu lazım, özə bravo, ki ya! Onu mən hangi saxlayanda saxlayan üçün səsirəm əsəyəm. Bəli, yaxşı, inanaq. Bir dənə arxaya oturam. İnanaq. Arxaya oturam. Şey yoxdur bunun, feni yoxdur burada. Deməli, Koreyada, Koreyada buraxılmış K3-lərdə
getirip bizim pazara getirirler. O burada bütün banın kızdırılma fırınçası var. Yani motor kızana kadar salon, bak buradan da böyle bir iki gözle kesti hava gelir. Yoktur. Vallahi onu bir elektrik denir. Ne demek ki de. Sen salonu kızdırır. K3'te o var. Yani kare ya da. Mesela gelsen o kare ya var. Bizim pazarda bilmem ne kadar sevilir. Yok çok yok sevilir. Niye göre yoktur? Demeli. Bura göstərici var. Deməli butulka qoya bilərsən, amma çaşka qoya bilməzsən. Çaşka dağılacaq. Butulka amma belə qoymaq olar. Salon belə deyim. Rahatdır. Amma əladır. Orxan düzdür. Məhəllə gəlir Orxan otursa başı dəyəcək. Orxan 1.95-dir bizə. Yo, yo. Mənim boyum 1.85-dir. Yox, normal. O qardaş burada oturub əməni başlayır. Otur belə. Ən çox xoşuma gələn də bir sənədir. Bax bu bu bunun enli olmalı. Bir şey al, bir şey alsın. Ayşe, bu belə. Və tunelin olmaması, mənim sevimli yerim də ora. Tunelin olmaması imkan verir ki, vətəndaş burada ayaqlarını sərbəst surətdə yerləşdirsin və hərəkət eləsin. İndi bax, golf klas gedir də, bu C-klas avtomobildə. Baxa görə Volkswagen nədir? Məsələn, Volkswagen Golf'un qiyməti nə qədərdir? Çünki bu komplektasiyada, məsələn, Chevrolet bundan ucuzdur. Ama şey var. Volkswagen bak oğlum. Benim geçim maçım. Aha. Volkswagen. Volkswagen Golf olur. Aha. Neceydi? Tezeydi? Yok. Yanlış maçı, 2003 maçıydı. Birinci maçım oldu. Ama onun bir tane fasakası artık olmağını görüm ben ona göre. Bunun krevisi ne kadar? 17 santim. 17 santim. Bir de abi satanda eziyet seçtiğimizdir. Belli. Volkswagen. Çok rahat. Doğru lan. Çok, çok çetin satıyor. Çok problemi yoksa. Yok ümumiyyətcə Volkswagen bir marka kimi ağır satılan. Mən sana deyim bak yeni Golf 22.900. Çok bahadır. 22.900. Skoda 16.000 idi. O keçen dəfə test edildi Skoda. Tam komplektasiyalı Cruze 17.000. Fərqə bax sən. Amma şeydə Cruze'da hər şey vardı. Yani o şişə belə dördü, əldən dördü. Yox, Skoda çox baha satılır. Yox, Skoda baha idi və keçən dəfə Volkswagen nümayəndəsindən danışdım. Deyirəm ki, Skoda Fabi 70 manat yağ dəyişməyə pul vermişdilər. Deyir ki, nə sökürlər orası? Mən nə bilim desə sehirli yağ idi. Maşın uçmaq üçün. Bu yeri gəlmişəm. Bunun yağ dəyişməyə nə qədər pul gedir? 39 manat ancaq yağ ilə filtrlənir. 39 manat. Deməli, Cruze 17.000. Elantra'da bir 17.000, 18.000 olacaq. 100%. Ama saati açmır da. Bunu hesab edirəm ki, Pərviz müəllim, bir ara sürmək lazımdır. Mütləq. Orxan, sən otur. Mütləq. Bir sənin boyuma baxaq. Mənim üçün bu uzaqdadır. Bu qabağa nə görürəm? Kimsə böyük adam orada. Hə. Bu qabağa aparmaq üçün hardadır? Hə, bu, hə, bu mexanika. Bu mexanikadır. O mexanikadır. Deməli sərnişin yerində, oturacağın belədala qabağa getməsi, söykənmə məsələsini qabağa etmək hamısı mexanikadır, yəni əllə. Amma rahat gedir gəlir. Plastik. Yumuşaqdır. Yumuşaqdır. Özü də ki, mən fikir burada verdim. Yox, yox. Mən fikir verdim. Sən fikir verirsən şeydə, hətta Chevrolet-də də belə vururdum, bu qədər yumuşaqlıq yox idi. Bunda hələ bil ki, abi şunkan yaxşı yerib. Bunda yumuşaqdadır. Burada biraz bərkdir, burada biraz bərkdir. Bu bir sən öç bərkdir. Bu elə bilginən ki, bizim avtomobillərdə plastmas olan hissədir də bu. Burası bunu matav eləyiblər ki, güyə. Sevdokarbonda eləyiblər də bunu. Amma bir dənə mənfi xüsusiyyəti deyəcəm sizə dostlar. Arxa görüntü şüşəsi rahat deyil. Çünki bagajı biraz qaldırıblar, şüşə bax belədir. Mən rahat görə bilmirəm. Dalı yaxşı görünür. Yəcə orada ortadakı podqalovniki çıxardanda bəs. Necə çıxardanda? Yatsız dursa da onun məsələn bu.
Onu mən bagaj görürəm orada. Arxanı görməkdən söhbət gedir. Bagaj görsən belə qalxır. O mənfi xüsusiyyət. Yəni arxanı görmək üçün. Amma tutaq ki siz arxanı göstərən video registrator olsanız Colored mağazasından. Məsələn elə video registrator var, Blacksys. Arxanı verirsən, arxanı verəndə avtomatik görüntü dəyişir, arxanı görmüş olursan. Yəni Colored mağazasında bu var. Bu mənim biraz xoşuma gəlmədi. Burada deməli əvvəl elə bilə orada bir töf təyyarən təyyarəndə olub hə. Sonra bunu deyirlər ki, gəl bura bir dənə şişə vura. Bildim, yox. Təyyarənin şeyini oxşur da, kabinkasını elə bir balaca. Tormozu saldıq aşağı. Tərpənirik. Ya mən təhlükəsiz kəmərim bağlıdır. Arxa görüntü kamera var. Aha, balaca. Ha, burada var. Ona görə eliblər də, yəqin ona güvənirlər ondan. Ən aşağı komplektasiyasında var arxa kamera. Yoxdur. Ancaq bunu da veriblər. Bunun tərləmə sensoru yoxdur ekranda. Şeydə qabaq şüşədə. Tərləmir. Amma şey, bir dənə də K3-ün, yəni Koreya bazarı üçün deyilənlərini deyim sizə, olanlarını deyim sizə. Yaxşı ki. Burada tərləmə sensoru olur şüşədə. Bəlkə Cerato 2014-də olacaq bilmirəm. Var ya yox. Amma orada tərləmə sensoru var ki, tərləyən kimi avtomatik olaraq şüşə özü tərini aparır. Yəni o belə bir elektronikası var. Biz buradan Azəryol Servisə və Azərsuya böyük salamlarımızı çatdırırıq. Yağışdan sonra suyun yola üzərində qaldığına görə. Fəriz hanım, necə fikirləşdiniz? Kanalizasiya sistemləri yolun kənarlarında, ümumiyyətlə Bakıda, belə deyir, adətən xaricdə necədir? Yol biraz belə düzəldilir ki, su kənara axsın. Kənarlarda da kanalizasiya xəttləri olur. Yəni, rişotqalı deyişiklərdir belə, ora süzülür. Azərbaycanda niyə görsün yol çəkəm? Amma bir dənəsini gördüm indi. İndi sən necə fikirləşdin? Düşünün su hövzələrinin yaradılması Azərbaycanda üzgüçülüyün inkişafına yönəlibmi? Yox, avtomobillərin üzgüçülüyünün, avtomobillərin üzgüçülüyünün belə deyək, inkişafına yönəldilir. Koreyalılar, sizə 5 verə bilərik. Qəşəy, yəni bəzən insanlar hesab edirlər ki, biz verilişə çıxanda narazı olanları, narazı olan qismə edir. Deyir ki, bu nə deyirsiniz, bu nə deyirsiniz və s. və s. Və hətta bizə Rusiyalı blogger... Mən hesab edirəm ki, biz nə hiss edirikcə onu deyirik. Hədə mən istehlakçı kimi mənə nə maraqlıdırsa, mən maşında nə görmək istəyirəmsə, onu deyirəm. Məsələn, misal gətiriblər ki, bax, Erik Davidiç. Erik Davidiç bütün maşınları söhür. Yəni, istəyirsə biz söhüşlə danışaq. Problem deyil, biz söhə bilərik, amma bu bizim birincisi mədəniyyətimizə ziddir. İkincisi, biz istehsalçını niyə söhməliyik ki? Mən nə razı salırsa və ya nə narazı salırsa, mən onları deyirəm. Yəni, avtomobilin mühəriki bu qədədir, yağı bu qədədir, onun xərci budur. Özünü necə hiss edir, məsələn. Yəni, mən nə hissi yaşayıramsa, onu deyirəm və çox xahiş edən bizim hisslərimizə hörmətlə yaxın. Mən sadəcə onu deyə bilərəm ki, mən sərnişin kimi özümü bu avtomobillə rahat hiss edirdim. Çünki sərnişin kimi özümü rahat hiss edirdim. Çünki ayaqlarım üçün kifayət qədər yer var. Bu 27.213 km gedib, 27.213 km gedib və avtomobil əla vəziyyətdədir. Askıları biz dəmir yol xəttinin üzərindən keçəndə yoxladıq. Niyə görə orada yoxladı? Çünki dəmir yol sərtdir və əsas maşının askısının rahatlığı, narahatlığı həmin zaman bilinir. O ki, qaldı təhlükəsizliyə, dostlar. Təhlükəsizlik baxımındansa avtomobilin Euro NCAP-da yoxlanılmayıb. Bunu biləsiniz. Bundan qabaqki variantı yoxlanıb. Kia Cerato-nun bundan qabaqki komplektasiyası yoxlanıb. Beynəlxalq avtomobil təhlükəsizliyi institutu yoxlayıb bunu və banı möhkəmdir. Yəni bayaq dediyimiz kimi banı möhkəmdir. Yəni həm alın toqquşmasında ban əyilib sınmır, həm də yan toqquşmada da hər hansı bir problem yoxdur. Yan şey yoxdur, bunun airbag-i yoxdur. Yan var. Stoyka da var. Hə, stoy, ha. Deməli, yan airbag-i var, alın airbag-i var, buradakı airbag var, arxa sərnişin içində airbag var, olmalı dedim. Çünki full komplektasiyada arxa üçün var, amma aşağı komplektasiya Kia Cerato-larda Koreyalıların bir xasiyyəti, pis xasiyyəti var. Deməli, aşağı komplektasiyaya arxa oturacağa şey vermirlər, airbag vermirlər. Vermirlər. Amma full komplektasiyada verirlər. Ona görə bəzi Kia modellərinin Avropaya gedişin qabağını saxlayır. Bardaçoku böyükdür. Bardaçokun içində nə var? Yəni, bura hava vurur. Yəni, bardaçoku da salonun temperaturunda saxlayır. Xüsusi burada yer var, hava vuran yer. Yəni, sonra onu çəkərsən, yəni, burada xüsusi hava...
Bəli. Hə, yəni elə soyuducu kimi işləyir. Hə, hə. Həm yəni ki, belə deyək də, kondisionerlər yoxdur, isti soyuq vuran. Yəni o sistemlə işləyir. Yayda bu kondisioner qoşulanda split sistemdir. Bunu qoşursansa bura isti gəlir. Yayda kondisioneri soyuğu qoşursansa bura soyuq gəlir. Yəni çox əlimlə burada bir də havası da stopa xoşuma gəlir. İçində də kifayət qədər trol yer var. Yəni yerləşdirməyə. Yəni mən yerləşərəm. Yəni elə desən ki, trol içində kifayət qədər yer var. Kifayət qədər yəni ki, baba bu boydana şeydir, acikalondur, dizdarantdır, böyükdür, sənədlərdir, kitabdır. Bu yeri gəlmişəm Kiyan. Texniki kitabçasıdır. Ha, onu çıxart sənə. Kiyan texniki kitabçasıdır. Götürüb ban nömrəsini. Çox az sayda sürücülər bu kitabı saxlayırlar. Amma bu kitabda mən şeydən nə xoşum gəlmişdir? Yox, kimdə varsa hamısı saxlayır məncə. Yox, çox az adam saxlayır. Mənim Chevrolet-dən nə xoşum gəlmişdir? Chevrolet bu kitabı Azərbaycan dilində vermişdir. Əbari, tam Azərbaycan, məndə Captiva-da, indiyənə qədər Azərbaycan nədir və burda bütün avtomobilin nəyi varsa, yağından tutmuş, hansı standarta yağ vurmalı sana, qədər hamısı var. İşıq necə dəyişməlidir, ABS-dən tutmuş, radio necə işləməlidir, hamısı var. Bəzən sürücülər bunu oxumadan və buna baxmadan gedir də məsələn yağ dəyişməyə filan. O deyir, məsələn, filan yağ mənə düşmədi, filan yağ düşmədi söhbəti yox. Hər istehsalçının özünün standartı var, yağla bağlı. Yəni Chevrolet-də bu Dextondur. Məsələn, Kia-nın özünün bir standartı var. Yəni o standarta cavab verən yağı tökdüm, maşında problem olmur. Amma sənin maşının istehsalçısı o standartı keçməyibsə, yəni o qəbul eləmirsə, sən o yağı tökəndə təbii ki, səndə o problem yaradacaq. Bu kitabça rus dilindədir. Uşağı necə oturdurmalıdır? Bunlar necə belə deyək də təhlükəsizliyi var, pult necə işləyir? Hər şey bu kitabda yazılıb. Bu kitabı oxuyun. Maraqlıdır. Gecə vaxtı bir dənə lampıçka yandırıb başlayın oxumağa. Yəni Dan Brown-un əsərindən bəlkə də maraqlıdır. Doğru mu? Yox, onu da... Sən də gələ politik etsin. Dan Brown-un əsərindən. Bu şişə təmizləyənlərinin avtomat şeyi var da, rejimi. Yağış sensoru var, işıq sensoru var, deməli bluetoothu var, arxa kamerası var, itmə əleyhinə, daha doğrusu oğurlanma əleyhinə, ayağını topladı. Yo, mən özüm oğurlanma əleyhinəsi var, yəni nə deyilər ona? İmmobilizer. Bu elə bir külək səsi gəlir. Hə, külək səsi gəlir. Yəni bu... Hə, suyun al. Bir baca, çünki elə bil ki, adama biraz narahatçılıq yaranır adamdakı də. Elə bil fikirləşsən ki, nəsə bəlkə qaydasında da öyle. Amma altından küləyin vurmağın əməli başlı şüş. Mən bu konuda da bizim yerdə olan, asfaltda olan çıngılları hiss edirəm. Dəyir bana. Onu hiss eləmək olur. Mən ümumiyyətcə avtomobil sürəndə məsələn artıq bir ses olanda mən dərhal reaksiya verirəm. Sənə qulaqlıq yoxdur gecə yatmaq. Ay sağ ol, mən gərək ya ondan eləyim ya da ki biraz özümü öyrəşdirəm ki elə şeylər fikir verməyim amma ki belə hiss eləyirəm. Ayaqlarım tam açılır arxa oturacaqda, ön oturacaqda daha doğrusu arxa mənim elə ayaqlarım tam açılmasına baxmayaraq mən arxa oturacaqda oturan şəxsə maneiyyət öyrətmirəm. Yəni açığını deyim ki, belə deyək də, bizim ötən həftə sürdüyümüz Skoda Fabia-dan fərqli olaraq bunda biraz qazı basanda Skoda elə bir daha tez yığırdı sürə. Daha bir ilerləyirdi. Yəni mexanik olsaydı daha manevr olardı. Mən hesab edirəm ki, bunun biraz çəkisi Skoda Fabia-dan ağırdı. Çünkü onun o B klas avtomobildir, bu C klas. O mühərriki yox, onun mühərriki 1.4 idi. Bunun 1.6-dır. Özdəki bu şeydir. Klas baxımından ondan bir klas yüksəkdir. Deməli ağırdır. Ağırdsa da ona görə. Amma belə normal çox. Va belə səcə belə yoxuşa normal gedir. Yəni qazı basanda biraz qışqıra-qışqıra gedir, amma ki gedir. Yəni ki ayağımızı qaza dirəsəz belə gedir. Ekonom rejimdədir bəlkə. Yox, ekonom rejimdə əlbəttə ki şəhərdə idarə. Yox, yox, bir sənəyə görə. Ekonomu söndürsən daha rahat gedir. Bir şey xüsusi qeyd eləmək istəyirəm ki, bunun avtomobilin belə deyə də adi orta təbəqə insanlar üçün olmasına baxmayaraq premium klas avtomobildə olmalı bütün adi dildə deyəcəm navarotlar hamısı bunda var. Yəni ki nəsə elə bir şey yoxdur. Kondisionerdir, çox ekonom klas maşınlarda heç arxaya vurmur. Bunda arxaya da vurur.
soyuq havasıdır kondisionerin. Barda çokun içinə vurur. Yani kruzda arxada yoxdur. Kruzda arxada yoxdur. Kruzda start stopu sonradan qoyursan. Hə. Tabii. Yox, çox deməli mən sizə deyim ki, kim alsa çox idarə etmədə çox rahatdır. Amma qiymət baxımından mən yenə də hesab eləyirəm ki, bizim dealerlər Azərbaycanda avtomobilləri çox baha satırlar. İndi bilmirəm, o gömrüklə bağlı olan şeydir, yoxsa nə ilə bağlıdır? Yox, dollarla so, alır mənasını. Görüntü belə baxanda sahə yaxşıdır. Aha. Sürəti elə 1.6 mühərrik necə 130 at gücdür, nə qədər? Necə yığmalısa elə də yığır, amma ki komfortlu baxımından çox yəni səs izolyasiyası qulaqlıqdır. Səs izolyasiyası necədir? Yəni sürət İranda onun bir səs izolyasiyası var. Ona baxmaq lazımdır. Yaxşı səs izolyasiyası yaxşıdır. Bax biz indi relslərin üstündən keçirik və gözüm çox rahat. Əla. Koreyalılar, sərnişin kimi də sizə 5 verirəm. Ya çərdişin yeri çox rahatdır məsələn. Baxaq, görəcək görsən. Bu tərib qandırır biraz. Biraz tərib amma tam görsənir də rahat. Yəni biraz arxa radar var. Radar varsa, radar varsa çox yaxşı. Gəl. Yox, şeyə demək istəyirəm. Gəl. Müştəyir. Yox, nədir? Parkomat arxamdadır ona görə. Hə, bəs. Əla. Deməli belə. Yekun nəticə. Yekun nəticə baxımından mən öz hissiyatım, mənim üçün belə deyək də orta təbəqəli Bakı şəhər sakini üçün, Azərbaycan vətəndaşı üçün çox gözəl avtomobildir. İdarə olunmasında çox rahatdır, amma mən hesab eləyirəm ki, bilmirəm indi Tural nə deyəcək, mən hesab eləyirəm ki 19.700 manat bu belə deyək də rus dilində desək qrabyoş, yəni ki bahadır. Çox bahadır. Mən hesab eləyəm ki, bu avtomobilin qiyməti olmalı idi 15 min. Mənim baxımımdan. Sən dilləri olsan, qaqaş, pul qazanmazsan heç o. Pul qazanmaram, yox. Mən hesab eləyəm ki, Azərbaycan əyəm avtomobil istehsal eləyən ölkə deyilsə, niyə alırsınız o boyda gömrükü bu cəmaatdan? Yoxdur, bəlkə düz demirəm. Gürcüstanda məsələn gömrük rüsumu yoxdur. Bu maşın Gürcüstanda olacaq 15 min. Razısan, razı deyilsən. Razı deyilsən. Necə razı deyilsən? Neçə olar bu maşın Gürcüstanda? Gömrük rüsumu yox. Yox, ümumiyyətcə də Gürcüstanda gömrük hüsnü deyilən bir şey var. Adı olsun 17 min orada, uzağa orada 17 min olsun. 15 min yox, hatta 17 min. Daha 17 min olacaq. Ha, olsun gəldi 17 min, 17 min. Təbii, mən sənlə bu məsələdə razı deyirəm, çünki hər bir maşının özünün bir maya dəyəri var. Yəni, bu ciller avtomobil istehsalçısı deyilər, o cilleri, bu maşını hansı qiymətə alır? Alır. Aysa, bu maşını hansı qiymətə alanda, bu hansı qiymətə gömrüydən keçirdir, düzdürmü? Ona görə gəlir, çıxır harasa bir 19 minə. Hesab edirəm ki, 19 min yox, 18 min daha yaxşı qiymətdir. 15 min qardaşsan, bankrot elədin əni. 15 min dollar bugünkü gün, 17 min manat pul elə. İndi bax, indi bax, golf. Ha, yeri gəlmişsən, sən Chevrolet'in qiymətini dəyişəyindir. Dəyişmişəm. Maşın kimi çox əla maşındır. Mən çox bəyənirəm və gənə də deyirəm, şəhər içi idarə etmək üçün bundan yaxşı maşın tapa bilməzsiniz. Çünki yanacağı qənaətlə işlədir. İdarə olunması çox rahatdır, komfortu ürəyiniz istəyən nə istəyirsinizsə, yəni sürücüyə nə lazımsa hər şey var. Bircə mən bunun qiyməti ilə razı deyiləm, onu da dedim. Yəni ki, başqa heç nə. Deməli belə, siz, mən özüm Alman avtomobillərinə o qədər belə marağında deyiləm. Bir xüsusi hörmət etdiyim markalardan biri. Yumşaq formada dedi, ya, marağında deyiləm. Əslində demək istəyir ki, mən nifrət eləyirəm. Yo. Deməli, Almanlarda hörmət elədiyim Volkswagen-dən Audi-dir. Və hər zamanda standartı biraz onlara uyğunlaşdırmağa çalışıram ki, görəsən Avropalı avtomobil necə olmalı? Kia Cerato məhz Avropalı avtomobildir. Məhz Avropalı avtomobildir. Və Kia Cerato'nun rəqiblərindən bir baş üstün olması ondan ibarətdir ki, onlarda biznes klasa aid olan xüsusiyyətlərin adi orta segmentə əlavə olunmasıdır. Yəni bu yaxşı bir xüsusiyyətdir. Amma mənfi xüsusiyyətlərdən biri ondan ibarətdir ki, məsələn arxa şüşə məsələn, xoşuma gəlmədi. Yəni, arxanı tam görmək üçün gələk... O da kamera varsa, o da belə deyir. Bir kamera hamısında yoxdur axı. Kamera bütün maşınlarda yoxdur. Yəni, kamera olmayanı nə almaq məsləhət deyil. Onda geri güzgü ilə işləyib arxaya verəsiniz. Çünki arxa şüşə tural düz qeyd elədi. Mən bayaq güzgüdən də baxanda arxa çox pis görsən. Yəni ki, demək olar ki, heç nə görmürsən. Arxada bir dənə görürsən uzağı. Yəni, sən maşınını hesablayıb arxaya vermək üçün çətinlik çəkəcəksən. Bir də görürsən, ya gərək radar olsun. Ya da gərək monitoru. O da baza komplektasiyasında olmur. Multi-rule, təhlükəsiz baxımdan problemdə, maşında problem yoxdur.
Yağa 30 neçə manat? 39 manat. Ha Skoda. Skoda sənə ayıb olsun ay Skoda. 70 manat pul alsan özdə. Balaca bir maşından hansı ki motoru 1.3'dü. 70 manat pul alırsan yağ dəyişmək. Kişi gelir 35 manata yağ dəyişir. 39 manat. 39 manat. Ona görə bu maşını almaq istəyirsinizsə 2013-cü ilin Kia Ceratosunu ala bilərsiniz. Maşın servisdə yatan və evakuatorun üstündə gedən avtomobil deyil. Maşın sizi yarı yolda qoyacaq avtomobil deyil. Nəyə? Evakuatora. Evakuatora nifrət eləyən maşındır. Maşın sahibi demişkən və evakuatoru çağıranda belə eləyir. Yox, yox, yox. Dır, işə düşürsə də. Və gənc avtomobilidir. Sürən də gəncdir. Yəni gənclər əgər özünə avtomobil axtarsa, qardaş, 90-cı ilin, 2001-ci ilin maşınındansa biraz üstünə pul düzəldib, bax bu təzə Kia Ceratonu əldə edə bilərsiniz. Mənim xoşuma gəldi. Və mən gənc olsaydım, belə deyim, mənim ailəm olmasaydı, mən bunun iki qapısını alardım. Yəni Ceratı kupe də var. Bəli, iki qapılısı daha çox idman üslublu avtomobili oxşayır. Belə deyim, daha manevridir və onun banı, yəni kuzası daha möhkəmdir. Yəni onu da biləsiniz. Və onun kuzası biraz bundan hündürdür. Biləsiniz, yəni hündürlük baxımından, yəni içərisində o hündür idi. Beləliklə, Kia Cerato 2013-cü il. Sən evli dönsən də. Evli. Evlidir, ona görə 5 qapılı alıb ki, arxadan da uşaq zat minəcək. Deməli, Kia Cerato 1.6 motor, 2013-cü il, 16V mühərriklə 10 ulduzdan neçəsini verirsən? Yox, mən bu avtomobilə 10 ulduzdan 9-unu rahat verə bilərəm. Çünki təzə maşındır bunu. Deməli, mənfi xüsusiyyətlərinə sadalan, mənim bu dəmir xoşuma gəlmədi, daha doğrusu plastik, hansı ki əlavə aynəbənd qoydular, o xoşuma gəlmədi. Arxa şüşə xoşuma gəlmədi, görüntü baxımından deyirəm sizə. Ona görə 10 ulduzdan 9-unu verirəm. Plastik, əladır. Yəni, bu segmenti üçün yaxşıdır. Yəni, kruzda belə plastik deyil. Amma Şevrolet kruzda plastik belə deyil. Mən qeyd eləməliyəm ki, mənim bu maşında xoşuma gəlmədiyi bir dənə şey, bayaq qeyd elədim ki, arxaya baxmaq mənə o şüşələr heç zərrə qədər də narahat eləmədi. Bilmirəm, Turalı niyə görə narahat eləyir. Və başqa mən bir dənə qaz verən şeyə bax, dəmirdəndir. Sanki bunun idman üslubuna hə, bəli, bəli. Oxşadı bunlar. Krom, yəni əyləclər və qaz pedalını kromdan elə bilər ki, bu idman ruhunu göstərməsi üçün. Yəni avtomobil sanki bir idman əhval ruhiyyəsini əks etdirir. Bəli. Yəni Tural Yusifov sürməli maşın deyil. Çünki Tural Yusifov idman ruhunda sürmür maşını. 60 ilə mən 6 il idmanla məşğul olmuşam. Mən güləşirəm. Bilirəm. Özü klassik. Narroma güləşirəm. Avtomobillə güləşmirlər, avtomobil sürürlər. Əgər siz avtomobilinizi testini bizə eləmək istəyirsə ki, qardaş, gəl mənim maşınımı sür. Bir bax gör nə var, nəyə yox. Bizə müraciət edə bilərsiniz. Elə bu videonun altında kommentə yaza bilərsiniz. Həbib məsəl üçün bizi satmır. Hə, maşını satmır, sadəcə olaraq Instagramdan bizi izləyir. DJ Tural, DJ aşağıdan xətt Tural Instagramdan məlumat verir ki, bəs istəyirəm ki, maşımı yoxlayasınız. Biz də məmnuniyyətlə razı olduq. Maşının rəngi söz ola bilməz və 10 ulduzdan 9-u, yəni kiçik detallar nəzərə almamaqla bu avtomobilə biz verdik. Bax belə. Belə. Sağ olun. Əla.